polisler var hazır mı? Siz? Uşaq əlimdən qaçır. Gəldim. Simon Kerem bir mənim ama geldim. Bu mənim ikinci nəvəmdir. Birinci nəvəm də burada dünyaya gəlib, kesirləm. İkincisi də Sərtənət xanımın zəhməti sayəsində bu uşaqlar dünyaya gəlir. Allahın verdiyi evlatlarımız dünyaya gəlib, sağ olsunlar, minnətdaram. Təşəkkürümüzü bildirik. Hamıya da məsləhət bilirəm ki, gəlib evlatların Vital Klinikasında dünyaya gətirsinlər.